أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد بن عبد الله صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين Geçen gece Muharrem ayının biri gecesi bu yıl Muharrem ayının ilk 10 gecesinin mevzusu barisinde size söhbet açtım. Ve qeyd elədik ki Allah'ın izniyle bu yıl bu 10 gecede bahsimiz İmam Hüseyin aleyhisselam ve din adıyla, ünvanıyla olacak. Ve geçen gece bu bahsden məqsədimizi izah eləməyə çalışdıq ki, nədir məqsədimiz bu ünvanla İmam Hüseyin ve din deyəndə məqsədimiz nədir? Onu da qeyd elədik ki, məqsədimiz İmam Hüseyin aleyhisselamın özünün və qiyamının İslam dininə, Allah dininə təqdimatıdır. İmam Hüseyin aleyhisselam istər sözləri ilə, kəlamları ilə, istərsə də əməli ilə, şəhidliyi ilə, mübarizəsi ilə İslam dini üçün nə təqdim edib? Əsas məsələmiz budur, məqsədimiz budur. Niyə görə mən bu il bu ünvanı seçmişəm, bu bəhsi seçmişəm? Ona görə ki, günü gündən zaman keçdikcə görürük ki İmam Hüseyn Aleyhisselamın Kərbəla məktəbi barəsində bəzi iraddar, səhlənkarlıq, laqeydlik və s. yaranmağa başlayır. İmam Hüseyn Aleyhisselamın əzan məclisindən soyumağa və yaxud soyutmağa çalışırlar. Hər cür bəhanə ilə insanları bu məclisləri ya qurmamağa, yaxud da qurulan məclislərdə iştirak etməməyə çağırırlar. Və günü gündən də bu say artır. Amma ancaq sən mürtədsən, sən zindiqsən, sən dinsizsən, sən məlunsan, bununla iş düzəlmir, əzizlərim. Fikir hücumunun qabağında fikirlə durmalısan. Yazı ilə, araşdırma ilə sənə hücum edənə elmlə cavab verməlisən. Təəssüflər olsun ki, bizə elm, əxlaq, ədəb, tərbiyə öyrədən dinimiz Peyğəmbər və Ali Peyğəmbər amma əmələ baxanda, davranışa baxanda görürük ki
bəzi müsəlmanların və yaxud əksər müsəlmanların davranışında bunu görmürük. Qarşı tərəf əgər bir şübhə ortaya atırsa, biz ona elmlə, ağıllə, məntiqlə, düşüncə ilə, tərbiyə və əxlaqla cavab vermək əvəzinə görürsən ki, təhqirlər, söyüşlər, lənət yağdırmaq və s. Bu, əksinə nəinki fayda verir Peyğəmbər və Ali Peyğəmbərin məktəbinə, Əhl-i Beyt məktəbinə. Əksinə bu, biraz da zərər vurur. Qarşı tərəf sevinərək, fərəhlənərək, səni və məni göstərib deyir ki, bəli, elə doğrudan da bunlar cahil və nadandılar. Bunların məntiqi cahil məntiqidir, nadan məntiqidir. Bunlar avamdılar, bunlar mufhumatçıdırlar, bunlar xurafatçıdırlar. Başqa sözlə, istəyirik məktəbimizə, dinimizə və əqidəmizə xeyir verək, amma nəticə etibarı ilə zərər vermiş oluruq. Ona görə, əzizlərim, mən elə bilirəm ki, bu cür məsələlərin qarşısında durmaqdan ötürü bizə lazım olan mühüm məsələ özümüzün birinci İmam Hüseyn əleyhissalamın din üçün təqdimatı ilə tanış olmaqdır. İmam Hüseyn Allah dininə nə təqdim eləyib? Necə dini yaşatdı? Bunu biz hamımız bilirik. İmam Hüseyn dini yaşatdı. Dini bərqərar elədi. Demirik, dini gətirdi, dini cəddi gətirib. Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm gətirib. İmam Hüseyn əleyhissalam din gətirmədi. Gətirilən dini möhkəmlətdi, sütunların bərkitdi, rükunun qorudu saxladı, əsasın və bilövrəsin qorudu saxladı, hifsələdi, himayə elədi. Ona görə, bu sözü hamımız bilirik, amma bu sözün əsl mahiyyətin başa düşməkdən ötürü, başqa ifadə ilə desək, bu cümləyə təsdiq etməkdən ötürü, yəqinə çatmaqdan ötürü, gərək biz bunu düzgün şəkildə təsəvvür edək. Mən sizə bir əqli qayda deyim sizə, hər hansı bir cümlənin məzmununa, dəlalətinə təsdiq eləməkdən ötürü təsdiqdən qabaq təsəvvür lazımdır. Nə deməkdir bu söz? Məsələn, bir sadə misal deyim sənə. Bir nəfər deyir ki, atəş yandırıcıdır. Bu cümləmiz iki əsasdan, iki sütundan ibarətdir. Biri atəşdir, mübtəda, biri yandırıcıdır, xəbər. Gərək bu sözə təsdiq edən insan təsdiqdən qabaq mübtəda və xəbərə təsəvvürü olsun. Bilsin atəş nədir, yandırıcı olmaq nədir, ondan sonra aralarında nisbəti biləndən sonra təsdiq eləyib, yəqinə çatır ki, doğrudan da atəş yandırıcıdır. Sizi an verirəm Allaha. Əgər bir insan ki, ömründə atəş görməyib, fərz elə. Allah sənə bu qabiliyyəti verir, fərz elə. Bir insan atəş görməyib ömründə, bilmir nədir atəş, bilmir nədir yandırmaq. Sən ona min dəfə də denən atəş yandırıcıdır. O, bu cümlənin, məzmunun təsdiqləyəcək yoxsa yox? Heç vaxtı təsdiqləyə bilməz. Niyə? Çünki tərəflərinə təsəvvürü yox. Üç qucağın qucaqlarının cəmi, iki düz qucaqlının cəminə bərabərdir. İstəyirsən denən 180 dərəcədir, istəyirsən denən açıq qucağa bərabərdir. O insan ki, həndəsədən, riyaziyyatdan xəbəri yoxdur. Üç qucağın onda təsəvvürü yoxdur. İki düz qucaqlının təsəvvürü yoxdur. Bu cümlənin məzmununa, dəlalətinə necə təsdiqləyə bilər? Deyəcək ki, bu nə danışırıq, o minbərdə bu molla nə danışırıq, üç qucaq nədir, iki düz qucaqlı nədir?
Nə zaman biz inanırıq bu cümləyə, nə zaman biz bu cümlənin məzmun və dəlalətin təsdiqləyirik, yəqinimiz olur, əqidə bağlayırıq, inanırıq, iman gətirirük, nə var? O vaxt ki, bilək üç bucağı nədir təsəvvürümüz olsun, bilək iki düz bucaqlı nədir təsəvvürümüz olsun və onların arasında nisbəti təsəvvür edək, ondan sonra daha lazımdır ki, kimsə səni nizənin ucunda desin ki, buna təsdiq elə. Avtomatik olaraq səndə təsdiq yaranacaq. Bu bir əqli məsələdir. Yəni, indi bunu məsələmizə necə təşviq edək? Deyəndə ki, İmam Hüseyin əleyhissalam dini yaşatdı, dini möhkəmlətdi, dini qorudu, sənin bu cümləndə də müqtəda var, xəbər var, gərək buna insanda əvvəl təsəvvür yarana. İnsanlarda təsəvvür yaratmadan təsdiq tələb eləmək axmaqlıq və səfihlikdir. Sən nə vaxtı insanlarda İmam Hüseyn barəsində təsəvvür yaratdın? Nə zaman din barəsində təsəvvür yaratdın və ondan sonra dedin ki, ey insanlar, bax bu təsəvvür elədiyiniz İmam Hüseyn əleyhissalam, bu tanıdığınız İmam Hüseyn əleyhissalam, bu təsəvvür elədiyiniz din, hə, indi İmam Hüseyn dini yaşatdı. Onda insan təsdiq eləyəcək, daha onu məcbur eləməyə ehtiyac yoxdur ki, sən hökmən buna inanmalısın. Özü inanacaq, könüllü inanacaq, səmimi qəlbdən inanacaq və ona görə bu təsdiqin yaranması üçün mən dünən sizə din barəsində tərif dedim ki, təsəvvür yaransın bizdə, dini təsəvvür, din barəsində təsəvvür yaransın. Nədir din? Din bir fikri və əməli hərəkatdır, bir fikri və əməli məktəbdir, insanı bütün həyat sahələrində kamala və tərəqqiyə aparır. Təkrar edirəm. Din bir fikri və əməli məktəbdir, insanı bütün həyat sahələrində, xarş edirəm, çox vaxt yoxdur, mən hər qeydin üstündə dayanmayım. Amma dediyim bütün o qeyd, tərifdə olan qeydlərə siz fikir verin. Din bir fikri və əməli məktəbdir. İnsanı bütün həyat sahələrində, bütün, nəinki bəzi, bütün həyat sahəsi, ictimai, fərdi, tərbiyəvi, əxlaqi, ailə, əqidəvi, ideoloji və s. Bütün həyat sahəsində insanı kamilliyə və tərəqqiyə aparır. Buna deyirlər din. Yarandı bizdə təsəvvür, İmam Hüseyn əleyhissalamın özün və Kərbəla məktəbində də təsəvvürümüz yaransa, onda biləcük ki, İmam Hüseyn əleyhissalam bu dediyimiz və təsəvvür etdiyimiz dini necə yaşatdı, hansı sözləri ilə, hansı əməli ilə yaşatdı. Ona görə əzizlər, bu müqəddimə və girişdən sonra daxil oluruq İmam Hüseyn əleyhissalamın mübarək kəlamlarına və hər məcalda, hər sahədə çalışacağım ki, bir və yaxud iki mübarək kəlam deyim və onun tətbiqinə başlayayım. Bilirsiniz ki, dinimizin ən əsas məsələsi Allah tanımaqdır. Həzrəti Əmirul Müminin Əli ibn Əbi Talib əleyhissalam mübarək xütbəsində ki, həmən xütbənin Seyyidur Rəzi, Allah rəhmət eləsin, Nəhcül Bəlağəni toplayan, yazan yox, deməyin yazan, fərqi var, yazmaqla toplamaq arasında. Yazandan müsənnif özü yazır, özünün istixrazları yazır, gəldiyi nəticə və qənaati yazır. Toplayanda isə yox, toplayanda oradan, buradan, ayə, hədis yığır bir yerə, olur toplamaq. Ona görə indiyə qədər eşitmişsiniz ki, desinlər, filan ki, filan alim ensiklopediya yazılıb, deyən də olsa bu sözü səhvdir. Ensiklopediya yazılmaz, toplanar. Ensiklopediya ilə kitabın fərqi budur. Kitab yazılır, ensiklopediya toplanır. Hər hansı bir məfhum barəsində, mövzu barəsində alimlərin dediyi sözləri, təhqiqatları filan toplanar, olar ensiklopediya.
Amma kitab yox, kitab isə yazılır. Çünki alimin, müsənnifin, müəllifin Qur'andan, hədislərdən əgər dinin kitabdırsa, yox əgər təbiət mövzusundadırsa, təbiət elmlərindən dərk elədiyi, başa düşdüyü nəticələri yazır, olur kitab. Yaxşı. Seyyid Rəzi Nəhcül Bəlağəni toplayır, yazmayır. Toplayır. Həzrəti Əli Aleyhisselamın o kəlamları ki, ən belə bəlağətli, ən fəsahətli, ən lətafətli kəlamların toplayır. Bütün kəlamların da yox. Çünki bilirsiniz, Həzrəti Əmirul Müminin Əli ibn Əbi Talib Aleyhisselam iki qisimdə söhbət edir. Bəzən sadə insanlarla elə sadə dildə, adüs qaydada. Ha, ey insanlar, qeybət eləməyin, böhtan atmayın, yalan danışmayın, iftira deməyin, günah eləməyin, haramdan çəkinin. Uzur sadə sözlərlə. Amma bəzən isə Həzrəti Əli Aleyhisselamın o söz və elm dəryası cuşə gəlir, təlatuna gəlir, Həzrəti Əli Aleyhisselam sözdən möcüzə yaradır. Həmən o sözdən möcüzə yaratdıqları ki, bəlağət və fəsahətə dəlalət edir, yalnız onları toplayıb Seyyid Rəzi olub Nəhcül Bəlağə kitabı. Həmən Nəhcül Bəlağənin birinci xütbəsi. Birinci xütbəsi. Aqsaqqallarım, burada əzizlərim var, yadlarına gəlir. Mən bir dəfə orucluqda Ramazan ayında haradasa təqribən bəlkə də bir 7-8 il bundan əvvəl bu mübarək məhciddə mən Nəhcül Bəlağənin şərhinə başladım orucluqda. Birinci xütbədən başladım. 14 gün oldu. 14 gün deyə bildim. 14 günə cəmi həmən xütbənin 5 sətrini izah edə bildim. Var internetdə, YouTube-da maraqlananlar baxa bilərlər. 14 günə mən ancaq eləyə bildim ki, 4-5 sətrini izah edə bildim. Doğrudan da elə Seyyid Rəzi bilir birinci xütbə hansını qərar verir, nəyi qərar verir. Həzrəti Əmirul Müminin Əli ibn Əbi Talib əleyhissalam Nəhcül Bəlağənin birinci xütbəsində buyurur ki, Əvvəl-din mə'rifətuhu. Dinin əvvəli, başlanğıcı, dinin birinci addımı Allah tanımaqdır. Mə'rifətullah, Allah tanımaq. Bəli, doğrudan da belədir. Çünki əgər sən desin ki, ibadət məsələlərinə gəlsin, ibadəti kimə edirsən Allaha? Tanımadığına ibadət olmaz ki. Nübüvvət məsələsidirsə, əgər usulü dinə getsin, nübüvvətə inanıram, peyğəmbərliyə inanıram. Peyğəmbər kimdir? Allah tərəfindən göndərilən. Gərək əvvəl göndərəni tanıyasan, sonra göndərilmişi biləsən. İmam, kimdir imam? Allah tərəfindən xəlifə təyin olunur. Gərək Allahı tanıyasan, sonra biləsən ki, xəlifə kimdir, imam kimdir, vəli kimdir. Ahirət dünyası, məad, inanmaq, usulüddinin sonuncusu. Yaxşı, nədir məad? Ahirət gününə iman gətirirəm. Nədir ahirət günü? Allah qarşısında dayanır, elədiyimiz bütün işlərdən ötürü cavab. Allah qarşı, tanımalısan ki, Allah. Deməli, məad üçün də Allah tanımalısan, nübüvvət üçün də Allah tanımalısan, İmamət üçün də Allah tanımalısan, ədil üçün də Allah tanımalısan, namaz üçün də Allah tanımalısan, oruc üçün də. Namaz qılıram qurbətən ilə Allah, Allaha yaxınlaşmaqdan ötürü. Tanıyırsan, yaxınlaşırsan. Ona görə, dinin əvvəli, birincisi Allah tanımaqdır. Amma bundan da əvvəl bir şey varmı bizim dinimizdə? Ümumiyyətlə, insan mərifətində, insan marifində, insan elmində bundan da əvvəl bir şey var, yürü, bəli var. Nədir bundan əvvəl? Bundan əvvəl insan ağlıdır. Bəlkə də bu sözümə çoxunuz təəccüb edir. Allah tanımaqdan əvvəl ağıldır, deyirəm, bəli. Nə üçün? Çünki sən Allahın varlığının ispatı nə ilə eləyəcəksən? Gərək əqli dəlillərlə, məntiqi dəlillərlə əvvəl Allahın varlığın ispat eləyəsən, ona iman gətirəsən, onu təsdiqləyəsən. Necə ki, bayaqları dedim, əvvəl təsəvvür yaranmalıdır, sonra səndə təsdiq. O təsəvvür ağılda yaranır. Əgər bir insan ağıldan kəmdirsə, ona nə mərifət olur? Bir insanın əqli çatışmamazlığı varsa,
ona nə təvhid danışacaqsan. Ona görə bizim bir tələbə vardı, deməyəcəm hardandı, başqa rayonlandı. Günlərin birində elə Suriyada oxuyan vaxtımızdır, bəhs edirəm bundan, elə oturmuşu qardaşlarına söhbət edirdi, elmi bəhs. Dedim ki, Allah Quran-ı Kerim'de, bəhsimiz buydu, Quran-ı Kerim'de bəzi ayələr var ki, o ayələrin zahirin bəzi müsəlmanlar götürüb, deyərlər ki, məsələn, Allahın əli var, Allahın ayağı var. Bəhsimiz buydu, mən dedim ki, axı, əqli insan ağlına əsasən, düzgün elmə əsasən, axı bir varlığa əl, ayaq ki nisbət verirsən, bunlar surətdir, şəkildir. İstəmirəm bu məsələlərə girin, bu özü gün müstəqil məsələdir, bunlara deyirlər sifatul xəbəriyyə. Əqaid elmində, kəlam elmində, Sevas yazı kitabda ki, sifatul Allahın xəbəri sifətləri, məqsəd bu həmən sifətlərdir. Bəhsi var bunun, geniş bəhsi var. Bunu bütün hər müsəlmanlar bir cür izah edirlər. Kərramiyyə olub məzhəbi əqaiddə bir cür izah edib, Maturidiyyə bir cür izah edib, Mötəzilə bir cür izah edib, Əşailə bir cür izah edib, Sələflər bir cür izah edir, Əhl-i Beyt məktəbi bir cür izah edib. Geniş bir mövzudur, inşallah əgər istəsiniz, siz istəsiniz, günlər, məsə günlər, ayları, mən sifatul xəbəriyyədən danışaram sizə başqa vaxtda, bu məclislərin yeridir. Bəhsimiz bu idi. Qayıdıb bu qardaş mənə nə desə yaxşıdır. Dedi, sən ağla görə, ağla əsasən, sən düz deyirsən. Əli ayağı olanın gələk şəkli olar, şəkli surət, Allaha da şəkli surət vermək olmaz. Ağla görə sən düz deyirsən, amma ağlı qoysun bir tərəfə, baxsın Qur'anı, onda mən düz deyirəm. Dedim, sən heç bilirsən nə danışırsın? Sənin bu sözünün mənası nədir? Ağlı qoyay bir tərəfə gələk Qur'ana. Məgər Allah Qur'anı dəli üçün göndərir. Allah Qur'anı xəstə üçün göndərir, yoxsa insan üçün göndərir, ağıllı insan üçün. Bu nə sözdür? Bu nə düşüncəsizlikdir ki, ağlı qoyaq bir tərəfə daxil olay Qur'ana. Bu nə sözdür? Bu nə cümlədir? Ona görə əzizlərim, Qur'an dərk eləməkdən ötürü də ağıl lazımdır. Allah tanımaq üçün də ağıl lazımdır. Ona görə deyərlər ki, dinin əsası ağılla ispat olur. Sən bu günləri əgər bir bütpərəslə rastlaşsın, o bütpərəsə Allahın varlığı nə ilə ispat edəcəksən? Deyəcəksən ki, Allahın Qur'anda buyurur. Deyəcək, mən bütpərəsdir, mən Qur'an'a iman namırım. Deyəcəksən, Peyğəmbər salavatullah belə buyurur, deyəcək, mən Peyğəmbər tanımırım. Deyəcəksən ki, imam belə buyurur, deyəcək, mən tanımıram imam. Ona görə, sənin bircə yolun var, yalnız və yalnız bircə yolun. O da əqıldır, ağıldır, məntiqdir, düşüncədir. Onunla sən ispat eləməlisən. Ona görə, mən də bu əsasa əməl edir ki, bunu mən yaratmıram, Allah rəhmət eləsin Məhəmməd ibn Yaqub Quleyni, o məşhur kafi kitabını toplayan, o da toplayandır, yazan yox, toplayan. O da imamların hədisi, Peyğəmbər və imamların hədisini Allahın salamı olsun olaraq toplayıb adını qoyub kafi. İki cilt usulü kafi, dörd cilt qoyub furul kafi, axırda bir cilt qoyub rozatun kafi, cəmi olur yetdi cilt. O da toplayıb. Məhəmməd ibn Yaqub Quleyni təqribən 1100 il bundan əvvəl yaşamışdır. Amma 1100 il bundan əvvəl gör kafi kitabın necə tərtibliyidir. Usulul kafini Azərbaycanda tərcümə olunur. Alın, baxın, tanış olun o Peyğəmbər və Ali Peyğəmbərin o gözəl kəlamları ilə, mübarək kəlamları ilə tanış olun. Görün, birinci kitab nə ilə başlayır? Hansı hədisləri birinci toplayır? Kitabul aql və cəhd. Ağıl barəsində olan hədisləri. Birinci hədisdə budur. İmam Baqir əleyhissalam buyurdu. İn əvvəl ma xələqəllahul aql, thumma istəntəqəhu,
فقال له أقبل فأقبل أدبر فأدبر ثم قال وعزتي وجلالي لا أكملك إلا من أحب أو في من أحب إياك أعاقب وإياك أثب. İmam Baqir Aleyhisselam buyurdu ki, Allah birinci ağlı yarattı, sonra onu danışdırdı. Ona dedi, gəl gəldi, get getdi. Əlbəttə, bunlar məcazdır. Bunlar oldu ki, yəni, ağıl məsumdur. Ağıl Allahın itaatindən çıxmaz, əmrinə tabidir. Ağıl insanı aldatmır. Amma nə badə ağlı nəfsə tabi eləyəsən. Ağıl nəfsə tabi olanda öz o düzgün xəttindən kənara çıxır. Orada görürsən ki, cürbəcür fikirlər gəlir zehnimə. O ağlın günahıdır, nəfsin günahıdır ki, ağıl ona tabi olur. Allah birinci xəlq elədi, İmam Baqir Aleyhisselam buyurdu, ağlı. Sonra onu danışdırdı. Ona dedi, get getdi, gəl gəldi, sonra Allah buyurdu. And olsun izzətimə, cəlalımə. Mən səni yalnız sevdiklərində kamil edərəm. Və sənə görə cəza verərəm, sənə görə savab verərəm. Deməli, cəza və savabın miqdarı qədəri ağlın ölçüsü qədərdir. Birinci nədir? Ağıldır. Sonra ikinci kitabı, Usul-ü Kafidə. İkinci kitab başlayır, Tohid, Allah tanımaq. İkinci kitab üzr istəyirəm, elm barəsində. Elm öyrənənlər, alimlər. Üçüncü kitabı Tohid. Dördüncü kitabın hüccət. Fikir ver. Allah rəhmət eləsin. 1100 il bundan qabaq. İndi universitetlərdə, ali məktəblərdə, bu son zamanlarda oxuyanlar bilirlər. Xüsusi bir bəhs var ki, təhqiqat və araşdırma yolu. Ki onlara kesilir bu. Yəni indi ali məktəblərdə, akademik məktəblərdə bir kafedradır ki, təhqiqat, araşdırma yolun öylədir. Necə araşdıraq, necə təhqiqat aparaq, necə eləyək ki, kitab yazanda düzgün fəsilləri qoyaq və s. və s. 1100 il bundan əvvəl belə bir şeylər yox idi ki. Amma Məhəmməd ibn Yaqub Kuleyni Peyğəmbər və Ali Peyğəmbərin kəlamlarından ilhamlanıb, gör, 1100 il bundan əvvəl tərtib elədiyi kitabı hansı formada tərtib edir. Biz də gedirik həmən iznə İmam Hüseyn Əleyhissalamın birinci ağıl barəsində buyurduqların deyirəm sizə. Görün İmam Hüseyn Əleyhissalam ağıl barəsində nə buyurur? Qala Hüseyn Əleyhissalam. İmam Hüseyn Əleyhissalam buyurur. Xamsun mən ləm təkun fih, ləm yəkun fih kəthirun mustamdə. Ağa buyurur ki, 5 məsələ var ki, 5 vücud var ki, onlar əgər bir kəsdə olmasa, onda çoxlu fayda olmaz. Yəni, ondan fayda götürmək olmaz. İnsanlara o fayda verə bilməz. Hansılardır o 5? Birincisi, əl-əql, ağıl. İkincisi, vəd-din. Üçüncüsü, vəl-ədəb. Dördüncüsü, həya. Beşincisi, husnul-xuluq. Gözəl əxlaq. Birincisi ağıl, din, ədəb, həya, gözəl əxlaq. İndi əzizlərim, İmam Hüseynin məclisinə gələnlər, bax, qiyamət günü ağamızın yanında Allah bizim üzümüzü ağ eləsin. Amma bilirsən necə üzümüz ağ olar, ağanın bu kəlamları yaşatmaqla. Nəinki minbərdə deməklə, düşəndən sonra et, yadımızdan çıxsın, deyənin də qulaq asanında. Yox, o fayda verməyəcək. Deyirəm sizə, aldatmıram, bu Peyğəmbər minbəridir, burada düzün deyirəm sizə. Amma deyə bilərəm, bura gəlmişsiniz, canına tutsundur, qutardı getdi, neyinirsiniz eləyir. Ha, yox, yox, burada aldataram, özümü də sizi də, olmaz. Qiyamət günü İmam Hüseynin yanında üzümüz onda ağ olacaq, ağanın bu buyurduqları yaşadaq. Yaşadaq. Deməli, faydalı insan olmaqdan ötürü bizdə 5 məsələ cəmlənməlidir. 5 sifətlə sifətlənməlidir. Hansıdır? Ağıl, din, ədəb, həya və
gözəl əxlaq. Qısa bunları balaca şərh edim, çünki ağıl məlumdur və bəzi sözlərdə də məlum olacaq inşallah. Din məlumdur demişəm sizə, dünəndə, bugündə təkrar elədim tərifi. Ədəb insanın, yadınızda qalsın, ədəb 5-ci əxlaq idi. Ədəblə əxlaqın fərqi nədir? Bunu çox vaxtı insanlar səhv salırlar. Ədəb insanın zahiri gözəlliyidir. İnsanın gözəl davranışıdır, o ədəbdir. Əxlaq isə insanın batini gözəlliyidir, ruhi gözəlliyidir, qəlbinin gözəlliyidir. Ona görə bizdə çox vaxt səhv salırlar. Bir ədəbli adam görəndə deyirlər, filancasın oğlu elə əxlaqlıdır, deyirəm, yox, ədəbli olar. Bir bilmirəm ki, nədir ədəb əxlaq. Ədəb insanın gözəl davranışı. Özündən böyüyü görəndə salam verir, hətta özündən kiçiyə də salam verir. Daha gözləmir, yox, kimsə mənə salam versin, mən dedim, əleykə salam. Bu ədəbdir. Kimi gördün, Həzrəti Rəsulullah necə idi? Vallah, 63 il yaşadı. Bir nəfər bu 63 il ömür ərzində Rəsulullahı görən adam deyə bilməyəcək qiyamət günü ki, mən birinci Həzrəti Rəsulullaha salam verim. Heç kəs birinci verə bilmədi. İstədilər versin Peyğəmbər qabaqladı, salamın əleyk. O əzəməti ilə, o böyüklüyü ilə, o aləmlərə rəhmət olması ilə. Birinci. Böyük görəndə durur ayağa. Böyüyün yanında səsin ucadan qaldırmır. Hə, söz yox ki, bunlar hamısı qalıb Sovet hökumətinin dövründə. Amma deyirəm ki, bəlkə elə burada balalarımız da var. İnşallah bu sözlər İmam Hüseynin minbərindən olduğuna görə inşallah təsir eləyər. Mənim sözümdə bilmirəm, o qədər təsir olsun. Amma bu məclislərin bərəkətindən inşallah təsir qoyar. Ki, böyük görəndə səsin ucadan qaldırma, ayıbdır. Müəllim yanında, ustad yanında, valideyn yanında. Valideyn yanında ayaq uzadanlar görürük, ayaq uzadan. Valideynə sən dayan, sən bilmərsən deyənlər görürük. Ondan sonra deyirik ki, görəsən niyə krizis başladı, iqtisadi böhran başladı. Allah xeyir bərəkəti götürür. Ədəb olan yerdə xeyir bərəkət olar. Ədəb olan yerdə Allah bərəkətin nazil eləyər. Qalmayıb ədəb, qalmayıb tərbiyə. İslam dini həm bizim əxlaqımızın gözəl olması üçün çalışır, həm bizim ədəbimizin gözəl olması üçün. Ancaq sizdən qayda deyim, qayda. Yəni, dəyişilmir, istisna da olmur. Həmişə, qiyamətə gələr. Ona deyir, qayda. Qayda deyirəm sənə. Əxlaqı gözəl olanın ədəbi həmişə gözəldir. Ola bilməz əxlaqı gözəl olanın olan ədəbsiz olsun. Mümkündür. Amma ədəbi gözəl olan ola bilər əxlaqı gözəl olmaz. Hə, bu fikir ver. Əxlaqı gözəl olanın ədəbi həmişə gözəldir. Çünki Həzrəti Rəsulullah buyurdu ki, bir kəsin qəlbi qoxsa, ruhi ram olsa, ruhunda Allah qorxusu olsa, əzalarda özün göstərir. İzaxı şəəl qəlb xədaətil əqda. Əgər insanın qəlbində xuşu olsa, əzaları təslim olar. Gözü təslim olar, əli təslim olar, ayağı təslim olar Allahın əmrinə. Əxlaqla ədəbin qısa fərqin bildim. Fikir ver, gör Həzrəti Rəsulullah nə buyurub? İnnəmə bu'istu liutəmmimə məkarimil əxlaq. Yalnız və yalnız göndərilmişəm, beysət olmuşam, məbhus olmuşam, əxlaq normaların kamilləşdirin. Demədi, ədəb normaların kamilləşdirin. Bilirsən niyə? Hə? Bilirsən niyə Həzrəti Rəsulullah demədi, Allah məni göndərir ki, sizi ədəbləndirim? Bilirsən niyə demədi, dedi, əxlaqlandırmaq üçün gəlmişəm, ədəbləndirmək üçün yox. Çünki axı dedik sizə, ədəb zahiri sifətdir, zahiri insanlar da bilirlər.
Ağıllı insanlar da bilir kim ədəblidir, kim ədəbsüzdür. Amma əxlaqlı, əxlaqsızı biz ardan bilək. Bizim ruha yolumuz var. İnsanın batininə yolumuz var ki, bilək kimin ruhu pakdır, kimin ruhu pakdır. O insan tanımayanlar da deyirlər, filankəsin qəlbi təmizdir, mənim qəlbim təmizdir. Qardaş, qəlbi hardan bilirsən? Bədənin təmizdir, bilərəm. Paltarın təmizdir, bilərəm. Amma qəlbin, ruhun, batının təmizliyinə bizim harda yolumuz var. Ona görə, əxlaqdakı, əxlaqki batini təmizlikdir. İnsanın ruhuna bizim yolumuz yoxdur, orada bizim Allah Rəsuluna ehtiyacımız var. Orada bizim Allah dininə ehtiyacımız var. Orada bizim ilahi vəhyə ehtiyacımız var. Çünki insanın ruhunu xəlq edən Allah bilir ki, onu nə paklayar, nə paklamaz. Bu divarın necə təmiz olar, onu biz bilərik. Niyə? Gözümüzün qabağındadır. Bu küçəmiz necə təmiz olar, bunu biz bilərik. Su səpərsən, su səpərsən, təmizləyərsən, süpürərsən. Amma ruhçun ruha neyliyim təmizlənsün? Onu xaliqi bilir. Ona görə Rəsulullah göndərir, rəhim göndərir ki, ruh paklansın. Deməli, aydın, bir dən qaldı burada həya. Bəs həya nədir? İmam Hüseyin bizə tapşırır ki, bu sifətlə də sifətlən. Həya nədir? Bu sözü çox işlədir. Francis həyalıdır. Amma nədir həya? Həya sifətun, nəfsaniyyətun. Təmnəul insan ənil qəbih. Həya bir nəfsi sifətdir, bir mələkədir insanda, bir ruhunda bir sifətdir, insanı qəbahətli işlərdən qoruyub saxlayır. Buna deyirlər həya. İndi həyalı insan kimdir? Həyalı insan odur ki, nəfsində bir sifət var, onu qoruyur. Bu əməli eləmə. Qəbihdir, qəbahətlidir, sənə yaraşmır, olmaz. Ona görə mənim balalara, cavanlara, evdə özüm, ailə üzvlərinə bunu tez-tez deyərəm. Elə hamımız bir ailə idi. Quran belə deyir. Quran deyir, siz qardaşdır. İndi biz də Quranı iman gətirmişik. Quran deyir, siz qardaşdır. Həmişə bu sözü deyərəm. Deyərəm, istəyirsiniz ki, dünyada da, ahirətdə də başınız uca olsun. Bu balalara aid deyə. Əsasən. Çünki böylərim mən eləyə bilmərəm, mən nəsiyyət, əstəğfir olun. Mən böylərim söz, Allah sizi başın üstə əsk eləməz. Allah sizə uzun ömür, can sağlığı versin. Allah sizə bərəkətli ömür versin, inşallah. Deyərəm ki, istəyirsiniz dünyada və ahirətdə başınız uca olsun. Hər hansı bir sözü danışmamışdan qabaq, hər hansı bir addımı atmamışdan qabaq, bunu bilən fikirlər. Mənim atam, anam, əmim, dayım, ailəm, nəslim, əqrabam nə fikirləşər? Nə günə qalar? Necə hal keçirdər? Hansı vəziyyətə düşər? Sevinər, fərəhlənər, ömrü uzanar? Yoxsa qəmlənər, kədərlənər, ömrü qısalar? Hansı biri? Əgər bunu, mənim balalarım, bunu qorus, saxlasız bu sifəti, vallah dünyada da baş gözücü olacaq, ahirətdə də. Alnımız həmişə açıq olacaq. Heç nədən çəkinməyəcəksiniz. Dönəcəksiniz, olacaqsiniz bir dən Qur'an ayəsinin misdaqı. Biz hansı ayənin misalı olacaqsa, Allah Quranda buyurur ki, İbadur Rəhman yəmşunə ələl ərzi həvmən. Və izə xatəbəhumul cahilunə qalı salam. Allah buyurur ki, mənim bəndələrim o kəslərdir ki, yer üzərində gəzəndə vüqarla gəzirlər. Səkinə ilə gəzirlər. Bilirsən, vüqarla gəzmək nədir? Yəni, alnı açıl gəzirlər. Allah kəlamının böyüyünə bax, əzəmətlə bax. Sən an verirəm Allaha. Fikir ver. Ləzzət apar, ləzzət, mənəvi ləzzət.
Gör öz bəndəsin Allah necə. Məsələn biz necə deyərik? Bizə desələr Allahın ən yaxşı bəndəsi kimdir? Bizləri çox əyilən, çox qalxan, çox ac qalan, çox susuz qalan. Çox əncək bir Allah nə deyir? Allah ona necə təqdim edir? Deyir, xeyr. Mənim bəndəmin birin düzdür. Bu surədə Allah öz o ibadur, rəhman üçün, Allah bəndələri üçün neçə sifət sayıb, inşallah günlərin birində bəhsimiz bu olar. Ləman ayələrin təfsiri. Görə ibadur, rəhman Quranda kimlərdir? Hansı sifətə malikdir? Amma bu günlərin daha bəhsimiz odur, çox gedib uzatmıram. Birinci sifət görə Allah nəyi deyir? Yəmşuna ələl əzə qovna. Yer üzərində vüqarla gəzirlər. Nə üçün vüqarla gəzirlər? Çünki həyalıdırlar. Çünki qəbahətli işləri yoxdur. Qəbahətli işi olan yer üzərində vüqarla gəzər. Arxayın gəzər, alın açıb gəzər. Elə qulaqları şəkdə olacaq. İndi məni görərlər, deyərlər, filan gün niyə qeybətimi elədin? Kişi sən axı, niyə çayxanada ailəmin söhbətini eləmişsən? Ona görə qeybət edən heç vaxtı vüqarla gəzə bilməz. Böhtan deyən vüqarla gəzə bilməz. Yalancı vüqarla gəzə bilməz. Vüqarla o adam gəzir ki, alnı açıldır. Nə boynunda insan haqqı var, Allahın haqqında bacardığı qədər yerinə yetirir. Hə, o vüqarla gəzir. Gəl, Quran bir dənə kəlamla, bir dənə sifətlə necə bizə insanlıq dərsini öyrədir. Ona görə, sözümü qutardım, bəsdir bu gün. Ona görə, əzizlərim, İmam Hüseyn əleyhissalamın aşura axşamı şam söndürmək məsələsi var, ha? Elə bilirsiniz ki, orada İmam Hüseyn əleyhissalam onunla olanların imanını imtihan edirdi. Yox, onların ağıllarını imtihan edirdi. Düşüncəsini imtihan edirdi. Mərifətlərin ki, nə qədər tanıyırlar dini, nə qədər tanıyırlar Allahı, nə qədər tanıyırlar zamana imamın, nə qədər tanıyırlar. O imtihan, o imtihandır. İmanın imtihanı üçün bunlar lazımdır ki, şam söndürmək. İmanın imtihanını İmam Sadiq bizə öyrədir. Biri gəldi İmam Sadiq əleyhissalamın yanına, dedi, Allah Peyğəmbər balası, Peyğəmbər balası, bir nəfər tanıyırı, çox mömin adamdır. Ağa dedi ki, onun imanın hardan bildiriz, deyirsiniz, çox mömin adamdır. Dedi, ağa bütün günü namaz qılır, bütün gecələri namaz qılır, gündüzləri oruç tutur. İmam Sadiq əleyhissalam dedi ki, bəlkə vərdiş edir. Bəlkə vərdiş edir. Uşaqlıqdan dədəsi onu vura-vura namaz qıldırdırır, onun üçün vərdiş edir, qala bilmir indi namazsız. Ha? Bundan iman üçməzlər ki, düzdür namaz din üstünüdür, vacibdir. Düzdür, oruc vacibdir, Ramazan ayının orucu vacibdir, düzdür. Amma, ağa deyir ki, bununla iman ölçülməz. Bəs, indi bu xəbəri gətirən soruşdu, dedi, Peyğəmbər balası, bəs onda imanın ölçüsü nədir? Ağa dedi, imanın ölçüsü üçdür. Vədə verdi, xilaf eləməz. Danışanda yalan danışmaz. Əmanətə xəyanət eləməz. Bu üç dənə, budur imanın ölçüsü. İmam Hüseyin əleyhissalam bilmirdi ondan gələnlər əmanətə xəyanət edənlərdir, doğru danışandır və yaxud vədə verib xilafı. Bu da imanın imtihanı. İmam Hüseyin əleyhissalam ağılların imtihan edir, düşüncə və dərrakəni imtihan edir. Nə qədər mərifətləri var, nə qədər yüksəliblər insanlıq zirvəsində, kamillik zirvəsində nə qədər qalxıblar. İndi ona görə onların cavablarına bax və ağıllarının tutumuna bax. Bir neçəsini sənə nümunə eləndiyim, ancaq onları ki, bu keçən illərdə eşitmişsiniz, onları qayd edirəm. Zuhayr ibn Qeyn nə deyib, həmən gecə, Əbəl Fəzlül Əbbas, Allahın salamı olsun, Qəməri bəni Haşimə, ona deyib, onları çox eşitmişsiniz, ona görə eşitmədiklərinizi deyirəm. Onlardan biri Səid ibn Əbdullahil Hənəfi, o bunu Səid də yazırlar, Səid də yazırlar. Səid ibn Əbdullahil Hənəfi, o İmam Hüseynə həmən gecə belə dedi, Aşura gecəsi. Dedi, vallah, la nuxəllikə hətta yə'ləmə Allah, ənna qəd həfəznə qeybətə Rəsulillahi fiq. Buyurdu, ya Hüseyn, and olsun Allaha, biz səni tərk eləməyəcəyik. Hətta Allah bilsün ki, biz Peyğəmbərin yoxluğunda səni necə hifz eləmişik, yəni o Peyğəmbərin təravətin, ətrin səndən almışıq. Hansı ağıldır, düşüncədir, dərrakədir bu ki, Peyğəmbərin iyin ətrin Hüseyndən alır.
Çoxdur daha bəsdir bu qədər. İkincisi, nümunə deyim sənə. Abis İbni Əbi Şəbibü Şakiri. Əlbəttə bu əvvəl Kufədə idi. Müslüm İbni Əqil Kufiyə gələndə Müslümün Əqilə bu sözü demişdi. Nə demişdi? Demişdi, İnni la uxbiruka anil nas. Və la ə'ləm ma fi nüfusihim. Və ma əğərrəkə minhum. Deyir, ey Müslüm İbni Əqil, ey Əqilin oğlu Müslüm. Mən sənə bu Kufə cəmatının, özüm Kufəliyəm, mən bu Kufə cəmatının ürəklərində nə var, nəfslərində nə var, səni necə aldadacaqlar, mən bu barədə danışmıram. Onlarla işim yox. Fəb Allah, and olsun Allah. İnni uhaddisukə əmma ənə mutunun nəfsi əli. Ey əqil oğlu Müslim, mən sənə özüm barəmdə danışıram, özümün barəmdə danışıram sənə. Və Allah, and olsun Allaha, lə ucibənəkum izə dəutum, əgər dəvət eləsün, mən ləbbeyk, hazıram qulluğunda. Və lə uqatilənə məəkum əduvvəkum, sizin düşmənlərinizlə vuruşacam, sizinlə birgə. Və lə avribənə biseyfi dunəkum, sizi hifz eləməkdən ötürü qılım çalacam. Hətta əlqəllah, Allahıma qovuşana qədər. Bu, Müslüm İbni Əqilə şəhid olanda bu yetişə bilmədi. Ona görə Kufədən çıxdı, gəldi Kərbalada İmam Hüseynə qoşuldu. İndi İmam Hüseynin qabağında gör Aşur axşamı nə deyib bu. Dedi, Mə əmsə ələ zəhril ərzi qəribun vələ bəid əəzzu əleykə mink. Buyurdu ki, ya Hüseyn, yer üzərində nə yaxında nə uzaqda səndən mənə əziz olan yoxdur. Hansı birimiz bugün zamanımızın imamına bu sözü deyir? Hansı birimiz ki, ya imam zaman, ya imam Mehdi, mənə yaxın və uzaq olan yer üzərində səndən əziz mənə yoxdur. Yəni, balamdan da mənə əzizsən, qardaşımdan da əzizsən, atamdan da əzizsən, anamdan da. Hansı birimiz belə deyir? Nafi İbn-i Hilal gör nə dedi Aşur axşamı. Vallahi, and olsun Allaha, ma əşfəqna min qədərillah. Heç vaxtı biz Allahın qədərindən qoxmarıq. Yəni, ölüm Allahın qədəridir. Heç vaxtı biz ölümdən qoxmarıq. Və la kərihna liqa Rəbbina. Heç vaxtı Rəbbimizin görüşü üçün bizə çətin gəlməyib, acıqlı gəlməyib. Yəni, xoşumuz gəlməsin Rəbbimizlə görüşə əksinə. Rəbbimizlə görüşə bizim ürəyimiz atır. Həvəslüyük biz. İnna ələ niyyatina və bəsairina. Biz niyyətimizdə və bəsirətimizdə sabit qədəmiyik. Nuvali mən valaq. Hər kəs sizi vəli bilsə, ona dost olarıq. Və nuadi mən adaq. Hər kəs sizə düşmən olsa, ona düşmən olarıq. Və yətəkəlləm əshabıqı bir maiş müzalik. Və bütün səhabələr bu cür dedilər. Onlar, yenə təkrar deyirəm, bu sözlərlə İmam Hüseyin əleyhissalam onların ağıllarının, tutumun, dərrakəsin, düşüncəsin, mərifətlərin kəşf elədi. Başa düşdü ki, əlhamdülillah, yer üzərində 72 nəfər var ki, bu cür ali mərifətə malikdirlər, dərin düşüncəyə malikdirlər. Amma qarşı tərəfdə olanlar o qədər düşüncə və dərrakədə kasıbdılar ki, İmam Hüseynin qanına susuyublar. Rəcəb ayı idi, hicrətin 60-cı ilində Rəcəb ayı idi. Muaviyə layiq olduğu yerə getmişdi. Yezid xəbər göndərdi Mədinə valisi Vəlidə. Ki, çox eşitmişsiniz, belə daha bunu danışmayacaq. Beyyət istədi, Vəlid tələb elədi İmam Hüseynlər. İmam Hüseyn buyurdu ki, İnnə mitli la yubayi'u misləh. Mənim kimisi onun kimisinə beyyət eləməz. Və İmam Hüseyn əleyhissalam qərar verdi ki, artıq çıxsın Mədinədən Məkkəyə tərəf. Çünki artıq həc ayı başlayır, hacılar Məkkəyə üz tutublar. Ki, Rəcəb ayından sonra gəlir Şaban ayı, Ramazan ayı, sonra Şəvval, Zilqədə, Zilhiccə. 5 ay.
ki, həmən bu beş aylara deyərlər ki, həc ayı, əşhurul həc deyərlər. İndi, məsələn, mini vasitələr asanlaşır, bilirik ki, məsələn, bir gün ora çatacaq, 5 saata çatacaq, arxayınırlar. Amma qədimdə 6 ay qabaq, 1 il qabaq çıxardılar ki, hətta bilmək olmur yolu. Ona görə 3 ay qabaq, həcdən 4 ay qabaq da çatanlar olurdu. Artıq o ailə həc ayı adlanırdı. Həclərin Məkkəyə yavaş-yavaş daxil olub, qurban bayramını gözləyirdilər. İmam Hüseyn əleyhissalam qərar verdi ki, Mədinədən Məkkəyə səmtinə çıxsın və Şeyx Abbas Qummi Nəfəsil Məhmunda belə yazır ki, İmam Hüseyn cəddinin şəhəri ilə belə vida elədi. Deyir, İmam Hüseyn əleyhissalam gəldi Peyğəmbərin qəbrinin yanına. İki rükət namaz qıldı və çoxlu dua elədi. Və bəka buka ən şədidə və hönkürtü ilə ağladı. İmam Hüseyn nə üçün hönkürtü ilə ağlayır? Ölümdən qorxuyur. Ya Mədinədən ayrılmağına görə ağlayır. Hə? Niyə ağlayır İmam Hüseyn? İmam Hüseyn ümmətin cəhalətini ağlayır. Nadanlığını ağlayır. Bunlar o Peyğəmbərin ətrin iyin məndən almaq əvəzinə ki, məndən Yezid üçün bəyət istəyirlər. Buna ağlamağa dəyər. Quran bizə necə deyir? Quran deyir ki, bizə Həzrəti Məryəm İnnallaha istəfaki və təhərəki və istəfaki ələ nisayə alə. Allah Həzrəti Məryəmi paşladı, aləmlərdən üstün qərar verdi, seçdi, bəyəndi, üstün, üstünləşdirdi. Hətta bu ayənin təfsirində Alusi Ruhul Məanidə deyir ki, biz, mən deyirəm ki, indi bu Alusi deyir, bizim fikrimiz bu deyir. Alusi deyir ki, bu ayə əsasən biz başa düşürük ki, Həzrəti Məryəm Peyğəmbər məqamına çatır, Peyğəmbərliyə çatır. Gör, hansı məqamdır bu, hansı tərifdə Allah deyir. Cəbrail əleyhissalam nazil oldu, Allahın əmri ilə ruhu üfürdü. İndi gör, Quran bizə nə deyir? Bütün bunlardan sonra Həzrəti İsa Məsih əleyhissalam dünyaya gələndə Quran deyir ki, Həzrəti Məryəm dedi, Ya leytəni mittu qəbləhadı. Ey, kaş mən bundan qabaq öləydim. Yəni, bunu görməyəydim, başıma bu gəlməyəydi. Ya Məryəm, sən nəyə görə ölüm arzulayırsın? Nəyə peşmançılıq keçirdirsən? Cəbrail sənə nazil olub, Allah ruhundan üfürüb, yer üzərinin hüccəti dünyaya gəlir, ulul əzmin anası olacaqsan, nəyə görə, peşmançılığın nədədir bəs? İsa Məsihin doğulmağına Məryəm sevinməz, vallah sevinir. Amma peşmandı ümmətin, insanların cəhalətinə görə, bu nadanlara nə deyəcəm mən? Bunları necə başa salacaq? Ona görə fikir ver, dərhal bundan sonra Allah nə deyir ona? Deyir, sən danışma Məryəm, bilirəm sən nəyə narahatsan. Danışma, deyirəm, mən susma qorucu tutmuşam. Körpəni göstər, körpə danışacaq Allahın izniyini. Bu cavabdan bilirik də biz ki, peşmançılığı nədədir? İmam Hüseynin də ağlamağı budur. İmam Hüseyn əleyhissalam uzun uzadı ağladı. Elə o qədər ağladı, yuxuya getdi cəddinin yanında. Yatdı yuxuda nə gördü İmam Hüseyn? Gördü cəddi Rəsulullah gəlir. Bir dəstə mələklər müşahidə edir Həzrəti Rəsulullahı. Sağ tərəfində peyğəmbərlər, sol tərəfində peyğəmbərlər. Bu cür peyğəmbər sələvatullah gəldi. İmam Hüseyn əleyhissalam peyğəmbər qollarını açdı. İmam Hüseyn əleyhissalamın mübarək sinəsinə basdı. Dedi, Həbibi ya Hüseyn. Ey mənim əzizim Hüseyn. İnni ilə əraq. Mən görürəm ki, mən səni görürəm ki, mürəmmələn bidimaik. Qanıva bələşmisən. Mən onu görürəm. Və susuzsan, təşnəsən, bir içim sənə su da vermirlər.
Amma Hüseyn, səni o susuz qətl eləyən mənim ümmətim məndən qiyamət günü şəfaət istəyəcək. Allah onlara mənim şəfaətimi qismət eləməz. Sonra Peyğəmbər salavatlar görüncə dedi İmam Hüseyin. Dedi, bax mənim sağıma soluma. Atam Əli də buradadır. Anam Fatimə də buradadır. Qardaşım Həsən də buradadır. Elə müştaqdılar sənə, elə darıxırlar. İmam Hüseyin əleyhissalam ayıldı yuxuda. Səhər qərar verdi ki, bütün mənlə gələnlər hazırlaşsınlar. Hamısı hazırlaşdı. Kəcavələrə qadınlar, uşaqlar səvar oldular. İmam Hüseyin əleyhissalam çağırdı, eynə qəmər-ü bəni Haşim. Hardadır bəni Haşimin ayı? Hardadır Əbülfəzlül Əbbas? Həzrət Əbülfəz buyurdu ki, ləbbeyk, ləbbeyk, seyyidi. Ey ağam, ləbbeyk, ləbbeyk, buradayım, hazıram, qulluğundayım, xidmətindəyim. Dedi, qəddimli cəvadi, atını gətir. Həzrət Əbülfəz İmam Hüseyin əleyhissalamın atını gətirdi, İmam Hüseyin ata süvar oldu. Həzrət Əbülfəz, bəni Haşim cavanları və İmam Hüseynin ailəsindən cəmi bir nəfər qızı Fatimə Mədinədə qaldı. O da Fatimə Əli ilə deyərdilər. Xəstə idi, ona görə İmam Hüseyin onu götürməmişdi. Bütün Mədinə cəmaatı bu cür dedi. Əlvida, əlvida, əlfəraq, əlfəraq. Yəni, əlvida, əlvida, ayrılıq, ayrılıq. Və bütün tarixlər yazır, Şəhbaz Qumi nəfəsin məhmumda da yazır. Deyir, İmam Hüseynin Mədinədən ayrılmağı Peyğəmbərin vəfat günü kimi idi. Deyir, cəmaat ki, deyəndə Mədinə cəmaatı əlvida, əlvida, əlfiraq, əlfiraq, Həzrət Əbülfəz orada dedi, dedi, Vallahi hədə yovmul firaq və multəqəl qiyamı. Həzrət Əbülfəz dedi ki, bəli, and olsun Allaha, bu elə ayrılıq günüdür. Və bir də görüşümüz qiyamətə qaldı. İstədi İmam Hüseynin karvanı yola düşsün, Fatimə arxadan çağırdı. Ata ya Hüseyin. Hə, əlbəttə bunu Şəhabbas Qumi necə yazıb nəfəsin məhmumda, o cür deyirəm sizə. Ancaq biz bilirik ki, Fatimənin o cür tərbiyəsi, ədəbi, əxlaqı var. Bu, atası ilə bu cür danışıq, ürək yanğısıdır, başqa bir şey deyir. Gör necə yazırdı, necə dedi? Dedi, ata ya Hüseyin. Heç insafdır ki, mən balaqı tək qoyursam Mədinədə. Bu söz İmam Hüseynə o qədər təsir elədi, İmam Hüseyn atdan düşdü. Fatiməni öz bağrına bastı. Dedi, qızım Fatimə, axı sən xəstəsən. Səni özümlə götürə bilmərəm, bu vəziyyətdə apara bilmərəm. Və İmam Hüseyn Rəcəb ayının axırlarında ki, Mədinədən çıxıb, Rəcəb ayının ortası Əli Əsgərin anadan olan günüdür. 13 günün uşağı idi İmam Hüseyin çıxanda Mədinədən. Kərbəlada 6 aydı. 5 ay 13 gün. Amma Mədinədən çıxanda 13 günün uşağı idi. Fatimə gör nə dedi? Dedi, atacan, siz hamınız gedirsiniz axı. İmam Hüseyin dedi, mən sənin anam Ummu Sələmənin, Peyğəmbərin xanımı Ummu Sələmənin yanında qoyacam. Ummu Sələmə qalır. Dedi, Ummu Sələmə qalır, bilirəm. Amma mən sənin iyivi, Həzrəti Əbülfəzin ətrin, Əli Əkbərin ətri kimdən alır? Ata, onlar bu balaca qardaşını məndən qoyasın. Onlar Əli Əsgəri məndən saxlayasın. İmam Hüseyin dedi ki, qızım, axı o körpədir, o 13 günlük uşaq anasının ayrılığına dözə bilməz. Bundan sonrası Şeyx Əndavi yazır, Məcmu' Məsail Əhlül Beyt kitabında. Deyir, Fatimə bilirsiniz ne inirdi Mədinədə, ta əsirlər qayıdana qədər bilirsiniz ne inirdi. Deyir, hər gün gəlirdi İmam Hüseynin otağının qapısının arxasında otururdu. Qulağım dayırdı qapıya ki, bəlkə atamın səsini eşitdim yanıma saldı.